Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Videoya keçməmişdən öncə kanalıma abunə olmağı, like atmağı və şərh yazmağı unutmayın. Bu gün biz sizinlə təməl düşbəsi hazırlayacağıq. Niyə belə deyirəm, bir azdan görəcəksiniz. İndi isə gözəyarı mən onu götürmüşəm, hardısı 500 qram unudur. Üzərinə zövqə görə duz əlavə edirik bir yumurta əlavə edirik və başlayırıq onu yaxşıca yoğurmağa. Yoğurduq. İndi qoyuruq, həmə biraz tincəsin biz keçirik ətin içərisini hazırlamağa. Üz ov kabısoanı biz dənədən keçirdik. İndi isə ətin üzərinə əlavə edirik. Və burada duz istiot da götürmüşük. Onları da ətin zəninə əlavə edəcəyik və yaxşıca yoğulacaq. Hətta hazırda, indi isə biz yağ soğan edirik, üzərinə su töküb qoyacağıq qaynamağa. Artıq yağ soğanı hazırda üzərinə qaşığın içində sarı kök əlavə edirik. İndi isə başqa bir xəmirimizi açmağa. Mən yeni özümə düşbələkəsən qələb götürdüm, amma ki heç sevmədim. Düşbələni yerdən çıxarda bilmədim. Baxın, rəngi də çox gözəldir, amma ki istifadəsi çox çətindir. Düşbələri kəsən qələbdən düşbələri çıxarda bilmədiyimə görə mən əvəzi üsuldən istifadə etdim və runqa ağzı ilə düşbələri kəsdim və forma verdim. Yarpaq forması verdim. Nə dərəcədə alındı bilmirəm. Böyük görünüşlər də belə dadı çox gözəl, tadlı idi. Ona görə tənbəl düşbələci azı verdim bu düşbələyə. İndi isə qaynayan suyumuza düşbələlər əlavə Nə qədər hamısını əlavə etdik. Bu qöyürb şəm. Sarısu üzərinə biz nanə ilə istiot əlavə edəcəyik. Artıq düşbələmiz hazırdır. Çox dadlı, ləzzətli düşbələ alandı. Göyürüb siz də hazırlaya bilərsiniz. Artıq qalan xəmləri də lavaş olaraq dəyərləndirdim. Siz istəsəniz, soyuducunun dondurucu gözündə uzun müddət xəmli, isteçli büküb saxlaya bilərsiniz.